Bakı Şehir Baş Polis İdaresi Dövlət Yol Polis İdaresinin Qafqaz Universiteti ile birgə həyata keçirdiyi keçid əməliyyatı layihəsinin nəticələri haqda tədbir keçirilib. Bu tədbir ümumili lider Heydər Əliyevin anadan olmasının 93-cü illiyinə həsr olunub. Və Dövlət Yol Polisi əməkdaşları ilə birgə universitetin tələbələri Bakı şəhərində piyadaları marifləndirmək məqsədi ilə bir dəqiqə ya bir ömür. Bak bu şuar ilə 6 ünvanda düz 10 saatdan artıq reyd keçiriblər. Həmin reydlərdən çəkilmiş video görüntülərdən hazırlanan xüsusi bir video çağ da iştirakçılara nümayiş olunub.